İsmayıllıda maraqlı əl işləri ilə məşhur olan Mirəstə Nəbiyeva bacarığı ilə bütün dünyada tanınmaq istəyib. Bu istəyi onu uzunluğu 4 metr, eni 63 santimetr, hündürlüyü 5 santimetr olan sabun hazırlamağa vadar edib. Yoldaşım qəlbi hazırladı. Bir də alıb gətirib şərait yaratmağına, məsələn, şərait yaratdı ki, bunu hazırlasın. Amma yenə o narazı idi ki, sən bunun öhdəsindən gələ bilməyəcəksən. Nə qədər sabundan istifadə eləmişsiniz? 1000 ədədə demək olar ki, 1000 ədəd sabundan istifadə eləmişim. Yəni 13 karufka. 4 hissəli qəlbin hər birinə ardıcıl olaraq 10 vedrə bişirilmiş sabun tökülüb. Qat-qatdır. 6 hissəsi 2 qətəri külçə formasındadır. Sonra 2 qətəri də lay formasında. Sabunun tamamilə qurumasını gözlədikdən sonra Mirəstə Nəbiyeva Guinness-in rekordlar kitabına düşmək üçün müraciət edəcək. Pərvanə Mustafayev, Əfqan Səlimov, İsmayıllı.